Bu təhlil və araşdırmalar İctimai Birliyinin sədri Ramil İskəndərlinin sözlərinə görə, Azərbaycan ərazilərinin işğalında iştirak edən Mikhail Avakyana abidə qoyulmasına imkan verənlər bu hadisənin sonrakı fəsadlarını hesablamayıb. Ramil İskəndərli hesab edir ki, bu addımların altında növbəti məkirli siyasət durur. Ermənistan məhəl, yəni qonşuluqda yerləşən ölkələrlə məhəl qoymadan öz işğalçılıq siyasətini həyata keçirdir. Azərbaycan misalında birbaşa işğalçılıq siyasətini həyata keçirdir. Gürcüstan misalında isə hələ yavaş-yavaş buna hazırlaşır, mən hesab eləyirəm. O heykəl qoymaqla, o kompakt əhalinin hüquqlarını tələb etməklə bu da gələcəkdə Gürcüstan üçün heç nə yaxşı şey vəd etmir. Onlar fikirləşir ki, Dağlıq Qarabağ Azərbaycanın bu işğal olunmuş Dağlıq Qarabağ bölgəsində onlar erməniləri yerləşdirməklə oradan köçüb getmiş yerli erməni əhalisinin yerini verəcəklər, belə deyək. Və onlardan da təbii ki, bu canlı şit kimi müharibədə istifadə olunacaq və eyni zamanda da elə hərbi, mümkün olan hərbi döyüşlər vaxtı da yerli əhalidən istifadə edəcəklər. Halbuki bu humanitar hüquqa ziddir. BMT-nin nizamnaməsinin 51-ci maddəsi Azərbaycana tam ixtiyar verir ki, bu cür biz sənədləri sadaladıq, yəni işğal faktının sübut olunması ilə bağlı. Yəni Azərbaycana imkan verir ki, öz ərazilərini müdafiə hüququnu məhz hərbi formada tutaq ki, həyata keçirilməsinə tam hüququ vardır. Və burada Tovuzda baş verən hadisələr onu göstərir ki, bu təhlükə eyni zamanda özünü müdafiə hüququ realizə oluna bilər Azərbaycan sərhədlərindən kənarda da. Ümumiyyətlə, beynəlxalq hüquqi baxımından, əgər biz son hadisələr barədə danışırıqsa, yəni bu mülki şəxslərin zərər çəkməsi və mülki infrastrukturun məhv olunması, bu ümumiyyətlə qeyri-hökumət təşkilatları qarşısında bir vəzifə qoyur ki, həm informasiya müharibəsində iştirak eləmək, yəni Azərbaycan həqiqətlərini çatdırmaq və Ermənistanın hansı beynəlxalq hüquqi norma və prinsiplərin pozulması baxımından geniş ictimaiyyətə, həm də beynəlxalq ictimaiyyətə məlumat vermək, bu istiqamətdə qeyri-hökumət təşkilatlarının rolu çox vacibdir. Yəni, qeyri-hökumət təşkilatları nəinki, belə deyək, məsələnin emosional, eyni zamanda faktoloji baxımından ictimaiyyətə çatdırılması, eyni zamanda da analitik və marifləndirmə rolu da var. Yəni, burada həm Azərbaycan vətəndaşlarına belə deyək, beynəlxalq hüquqi məsələlərin düzgün çatdırılması və hadisələrin düzgün əsaslandırılması o baxımdan ki, məsələn, Ermənistan mülki şəxslərə zərər vurmaqla və mülki infrastruktura zərər vurmaqla hansı beynəlxalq prinsipləri pozmuş olub? Ən böyük cəzanı hal-hazırda Azərbaycan özü verir Ermənistana. Yəni, biz burada beynəlxalq təşkilatların, beynəlxalq qurumların reaksiyasını almaya bilərik. Ən azından onlar məlumatlı olurlar. Azərbaycan hal-hazırda Ermənistanı sülhə məcbur etmə əməliyyatını həyata keçirdir. Əks hücum olmaqla bərabər. Yəni, bunu beynəlxalq hüquq sistemində, beynəlxalq münasibətlərdə bu cür doktrina var. Yəni, sülhə məcbur etmə doktrinası. Və biz təbii ki, 30 ildir görürük ki, beynəlxalq təşkilatlar, beynəlxalq dövlətlərarası qurumlar Azərbaycanın haqlı mövqeyini müdafiə etmir. Gözünü yumub. Özünü gözünü yumub, neytral qalıb. Heç neytralla qalmır. Ən çox yəni Ermənistan tərəfini tutur. Yəni, bu halda yeganə çıxış yolu beynəlxalq doktrinalara əsaslanaraq, hansı ki özü də əslində beynəlxalq hüquq prinsiplərinə, Cenevrə konvensiyasına, onun protokollarına, Haaqa konvensiyasına,
digər beynəlxalq instrumentlərə, belə deyək, hüquqi instrumentlərə əsaslanaraq o doktrinanı həyata keçirir Azərbaycan. İntizamsızlıq, qaydağanın deyilən bir şey yoxdur. Elə rəhbər, Ermənistanın rəhbəri Paşinyandır. Səhər bir söz deyir, axşam bir söz deyir. Onun yoldaşı bir səhər tezdən sülhü təbliğ edir, axşam əlini avtomat alıb orduya gelir. Yəni, keşişlər bir gün müharibəyə zorla aparılır ki, axşam durub müharibəni təbliğ edirlər. Yəni, bu onu göstərir ki, cəmiyyətin bütün sektorlarında pozuculuq. Ne eləmək lazımdır ki, dünya nəhayət ki danışsın? Buyurun, Daməm, sizdən başlayalım. İcazə verin, mən biraz fərqli fikir söyləyim. Buyurun. Yəni, beynəlxalq təşkilatları oturub gözləmək vaxtı deyil. Nə vaxt bunlar bəyanat verəcək, o siz bəyaklar dediniz, nə vaxt oyanacaqlar, insafa gələcəklər. Mən sizə cavab verim, Qarabağ barəsində heç vaxt. Yəni, nə insafa gələsidirlər, nə də ki oyanasıdırlar. İndiki halda, ən düzgünün Ali Başkomandan Prezident İlham Əliyev öz çıxışında qeyd edib ki, hal-hazırda Ermənistan cavabını ilə Azərbaycan özü verir. Beynəlxalq hüquqdur. BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrini hal-hazırda Azərbaycan özü yerinə yetirir. Hüquqi təhlil və araşdırmalar İctimai Birliyinin təşkilatçılığı ilə işğalçı Ermənistanın Azərbaycanın dinc əhalisinə qarşı törətdiyi müharibə cinayətlərinin beynəlxalq humanitar hüquq kontekstində qiymətləndirilməsi ilə bağlı hesabatın təqdimatı keçirilib. İngilis dilində hazırlanan hesabatın beynəlxalq qurumlara təqdim olunması nəzərdə tutulub. Birliyin sədri Ramil İskəndərli tərəfindən təqdim olunan hesabatda ümumilikdə Ermənistan ordusunun Azərbaycanın mülki əhalisinə qarşı törətdiyi cinayətlərə beynəlxalq hüquq normalarına görə qiymət verilir. Tələb olunur. Hesabatda Ermənistan tərəfindən mülki şəxslərə edilən hücumlar və mülki itkilərin sayı, Bərdədə mülki şəxslərin kütləvi qətli, Gəncəyə raket zərbələri və erməni terrorunun qurbanları ilə bağlı məlumatlar əksini tapıb. Beynəlxalq hüquqa görə mülki əhalinin silahlı münaqişələrdə qorunması bilavasitə ölkələrin öhdəlikləridir. Və Azərbaycan bu öhdəliklərdən irəli gələrək BMT-nin nizamnaməsinin 51-ci maddəsi və eyni zamanda BMT-nin nizamnaməsinin 7-ci fəslində göstərilən ölkələrin müdafiə öhdəliyi doktrinası çərçivəsində, eyni zamanda sülhə məcbur etmə doktrinası çərçivəsində əks hücum əməliyyatlarını həyata keçirməklə mülki əhalini hərbi cinayətlərdən qorumaq və eyni zamanda cinayətkarı cəzalandırmaqla məşğuldur. Yəni, əgər biz BMT səviyyəsində Ermənistanın törətdiyi cinayətlərə qarşı cəzalandırmamasını görürüksə, Ali Başkomandanımız Prezident İlham Əliyevin həyata keçirdiyi bu sülhə məcbur etmə əks hücum əməliyyatları humanitar hüquqda dərsliklərə düşəcək bir əməliyyatlardır. Bu hesabat əsas etibarilə beynəlxalq hüquqda mülki şəxslərin qorunmasının həm nəzəri, həm praktik aspektlərini əhatə edir və Dağlıq Qarabağ münaqişəsində mülki əhalinin məhz bu hüquqlarının pozulması ilə bağlı bir növ hüquqi qiymətləndirmə, Ermənistanın bu müharibə cinayətlərinin hüquqi qiymətləndirilməsinə apardıq. Yəni, Ermənistanın törətdikləri əməllər bu hesabatda göstərilir ki, bu nəinki hüquq pozmadır, bu eyni zamanda cinayətdir. Yəni, beynəlxalq cinayət xarakteri daşıyır və bu həm Cenevra konvensiyaları, həm Haaga konvensiyaları, həm də digər nəinki humanitar hüquq, eyni zamanda insan haqları hüququ mexanizmlərinin pozulması deməkdir. Konferans həm prezident yanında qeytlərə dövlət dəstək şurası, eyni zamanda Azərbaycan Diaspor Komitəsi tərəfindən dəstəkləndi və bu tədbir çərçivəsində bayaq qeyd elədiyim beynəlxalq ekspertlər və eyni zamanda yerli ekspertlər Ermənistanın mülki əhaliyə qarşı törətdiyi cinayətlərin belə deyək qiymətləndirilməsini elə apardılar. This report called civilians are under attack. I actually
before this meeting also updated it, and I already informed that we had a report which we sent to international organizations. And in this report which we have submitted to international organizations, we are talking about the issues which really faced the civilians in this conflict. It's about the massive killings of civilians in. Böyle bir dönemde pozitif hesabatlar tertip ederek Ermenistan'ın muharebenin gelişine kadagan edilmiş balistik hareketler ve kasetli bombalardan istifade ettiğinin vurgulanması elbette Azerbaycan'ın bütün platformalarda diplomatik teşebbüsü ele aldığının real göstericisi sayılmalıdır. Ermenistan silahlı kuvvetleri muharebe kanunlarını pozarak Azerbaycan'ın şehir ve kentlerine reaktif raketlerden ve ağır artilleriyadan defeleli ateş açıp. Ay yarım davam edən qarşı durma zamanı bu ateşler dinc insanlar arasında itkiyə və yaşayış yerlərinin dağılmasına səbəb olub. Bu faktlar tərəfsiz araşdırılmalıdır. Human Rights Watch kimi mötəbər təşkilatın bu faktı təsdiqləməsi, yəni Ermənistanın beynəlxalq cinayət törətməsi məsələsini, məhz gələcəkdə nəzərdə tutulan müharibədən zərər çəkmiş mülki şəxslərin təzminat məsələsində xeyri olacaqdır. Bugün bir sıra qeyri-hökumət təşkilatlarının təmsilçiləri Fransanın Azərbaycandakı səfirliyinin qarşısında piket keçirib. İngilis və fransız dillərində hazırlanmış şüarlar qaldıran iştirakçılar Qarabağ Azərbaycandır, Fransa ədalətli ol, beynəlxalq hüquqa hörmət ilə kimi şüarlar səsləndiriblər. Çektiğim şekli verim yadigar. Bakanda görsünler bir yanda bahar, bir yanda dağların zirvesinde gar, bir yanda dereden kalkan duman çen. Koy hamı bilsin ki Şuşalıyam ben.